Bölgələrdə turistlərin diqqətini çəkən bir çox mineral təbii resurslar var. Bunlardan biri də Bərdədə isti sudur. Yodlu, bromlu su bir çox xəstəliklərin dərmanı da hazırda. Müalicə mərkəzi kimi fəaliyyət göstərən isti sudan müalicə olunmaq üçün yerli və xarici vətəndaşlar istifadə edir. Я давно слышал об этом месте. Здесь можно не только вылечить все проблемы с кожей, но и хорошо отдохнуть. Мне здесь нравится. Belə pişməzələr xeyri var, belə digər səsləri xeyri var, çox şeyə xeyri var da, amma gəlib çimir. 2 günəm gəlib burada çimirəm, malı gəlib üçün. Özümü yaxşı tuturam. Belə səpçir olur, onun qarşısını alır, ən çox. Həm də burada çiməndən sonra özümü yaxşı tuturam. Bu suyun elmi adı yodlu bromlu sudur. Dünyada yodlu bromlu sular istifadə olunur əsəb xəstəliklərində. Müxtəlif növ dəri xəstəliklərində, oynaq ağrılarında, ginekoloji xəstəliklərdə, burun, qulaq, boğaz xəstəliklərində, yəni inqalyasiya kimi istifadə olunur o burun, boğaz, qulaq xəstəliklərində. Və o cümlədən yaddaşsızlıq, yəni ateroskleroz, yaddaşsızlıq xəstəliklərində istifadə olunur yodlu bromlu sudan. Və bir də ki, burada deməli gəlirlər. Bu məsələn biz el arasında bir pişməzə deyilən bir xəstəlik var da, səpişikdir. Bu yay vaxtında başlayır, bütün bədəni götürür. Həm körpə uşaqlarda verir, həm yaşlı, nə bilim kök insanlarda daha çox yaranır. İnanırsınız 1-2 gün. Ən uzağı biz xəstələr üzərində müayinə keçirmişik dəfələrlə. Soruşmuşuq. Hələ 2 neçə gün müddətinə bu sağalır. Yəni ən uzağı 2 gün, 3 günə o tamamilə yoxdur. Adi sulardan çox fərqlənən bu su bir çox xəstəliklərin dərmanıdır. Uzun illərdir ki, öz başına torpağın alt qatından qaynayan bu su 32 dərəcə isti olur. Müalicəvi əhəmiyyətli su əsəb, sinir, dəri, qulaq, burun, boğaz, qadın və oynaq ağrılarına, o cümlədən bir çox xəstəliklərə xeyirdir. Bərdədə Zümrxan kəndində yerləşən bu su bir çox insanların şəfa tapacağı ünvandır. Respublikamızın müxtəlif bölgələrindən, o cümlədən xarici ölkələrdən bura insanlar isti su vannası qəbul etmək üçün gəlir. We'll be right back.